Eğer biz bu torpağa rahat ayak basabiliriz, rahatça çörekleri kazanıp uşaqlarımıza verebiliriksen, demeli biz bunu şehitlerimize borçluyuz. Dumanlar başımda
dastana döndüm, dastana döndüm. Geçti hayalimden öz güzel yurdum. Dumanlar başında dastana döndüm, dastana döndüm. Sana yakışıdır, insan çıvalı zangetten yakışıdır. Çayı sulma beten neden yakışıdır? Adı gelecek günüm, dastane döndü, dastane döndü. Ana oğlun gelir, ses duyulmasın.
Ey bilin ki sen benimsen, yurdum yuvam meskenimsen, anam doğman vetenimsen, ayrılar mı könül candan? Şehitler koymadı elsin bu bayrağı, her dalgası bir şehidin ruhudur. Vatan iman yeri, vatan inancı, bu vatan savaşı halkın ruhudur. 2783 şehit, Kudayar sesinde vatan sözüsüz. Qarabağ uğrunda tekcə şehit yok, hem de Qarabağın artık ölüsüz. Önündə diz çöküb baş əyirik biz. Qan verdin, can verdin daşa, torpağa. Ürəklərdir sənin vətənin, döndün könüllərdən enməz bayrağa. Qarabağ Azərbaycandır. Gözündə qan axar, sənəsində yara bax. Siz ağlayın da, duysun şehit anası. Bugün yolla keçip geldik, şehitliği seçikledik. Boylağa ümmi seçikledik. Kala bak, Azerbaycan'dır. Sen vatana can verdin, halk vatana can dedi. Seni Allah yaradık, vatana kurban dedi. Yokluğun ölüm değil. Sen şansın yaşayırsan, zirvede dağlananan, üç renkli bayraksan. Böyüdün, şehit oldun, yolunu kestin yadın. Ne vaxtın var idi, şimdi vatan bir adın. Bu vatan, bu torpaq, benimdir deyip, üstünde bu qarla gezdi şehitler. Aynına qanından bir çöynəkli düşmanı kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dara, baxmayın soyuğa, borana, qara. Cavab vermək üçün o azmınlara, hər bir çətinliyə döndü şəhidlər. Arzuları göyər yerə sığmayan, arada sığmayan, kirə sığmayan, nağıla dastana şiirə sığmayan, ən ali müqəddəs sözdür şəhidlər. Daha da söyləyər, zaman çatıbdır, qoy düşmən çəkməsin bizi sınağı. Atın durda özgə atıbdır, getmək istəyən mən Qarabağa. Laçılı, Şuşalı gəlmək istəyən, erməni kimdir ki qoyada dağa? İsa bulanından gitmək istəyən, getmək istəyən mən Qarabağa. İzin ver gözünün yaşını silim, bir daha ağlama şəhid anası. Törtme yanağından göz yaşlarını, kalbimi dağlama şehit anası. Şehit mezarları pir bir odaqdır, vatan torpağına yanan sırandır. Şehitler ölmeyi, diri diri sağdır, ağlama, ağlama şehit anası. Qalx ayağa Azərbaycan, ağlardan vurup gir, daha bəsdir aç gözün, düşmanını yarmışsın. Ey vatan, ana vatan, heyran ansın ana vatan. Çok duru gözlerim var, emek sütçelerim var. Dağların baş başağıdır, göllerin kamaşağıdır. Derelerin deneni, kaynakların serindir. Öcüz ağzı dağın, oğlu odun ocağın. Hak yoluna iman ettik, iller boyu duman ettik. Hakikati beyan ettik, Qarabağ Azərbaycan. Hamız, Qarabağ Azərbaycan. Döş başlayarken vətən çağırdı, hava qara buluddu, yağış yağırdı. Ailəmlə vidalaşıb getmək ağırdı, getdi vətən uğrunda igid şəhidlər. Bilirsən mənimsən, yurdum yuvam məskənimsən, anam doğma vətənimsən. Ailəm vətənimsən, Azərbaycan, Azərbaycan. Ümid etmiş əsgər olmuş, şəhid olmaq ona nəsib. Kısa ömrüm belə kəsir, hər belə yaz sağlayır, bu doğum olan ölkə. Bizim diyar çox ağlayır, son qoyaq biz buna dərkə. Qıfaq Məsəyi Dəbulu yaranı,
Başım anne duymasın bu feryadımı. Ben bilirim seveyim yavrumu. Ağzı tariflerine yazdı şehirler. Mahvetti düşmanları. Dastan yazdı canlı oldu. Kocalı'da öldüren her can için hesap doldu. Bakın görün otu dilde ne çoğul şehit oldu. Cennetlerin olan bir gün şehit diyen ucağıttı. Din bula yaşımı var. Kalabak artık azattı. Bu vercan bu kola annemin dikleri. Üstümde yuvarladım ne sorduk. Alimden canım ana şiir gözlüm ben hele sağlam. Şişada bülbülüm latında dağam. Sanma ki ölmüşem yitip ki ömür. Ben şehit olmuşam cennette bağ. Yatıp güldesine kurban giderken gözünü sabaha dikti şehre. Üç mersi bayrağı, göz kaynağıyla vatan toprağı çekti şehre. Azerbaycan yurdum benim, o güneş dikisi düşük saçı. Saçacak bir zaman zaman, o başımı ferahta elim obam Azerbaycan. Bayrak kölgesinde şehit mezarı, bundan mükeddes yer tanımayanlar. Vurulsam yıkılsam yaram kan verse, durup savaşıram ben, kanı bu yanına. Bu vatan, bu toprak benimdir deyip, üstümde bu qanlar gezdi şehitler. Eynine kanından bir çöğretilip düşmanın yolunu kesti şehitler. Heç vatanimiz düşmesin dara, bakmayıp soyuğa borana qara. Cevap vermek için o azgınlara, her bir çetinliğe dözdü şehitler. Arzusu göğe yere sığmayan, arada sığmayan, çıra sığmayan, nağla, dastana, şiire sığmayan, en ay müqəddəs sözdür şehitler. Ey vətən, ana vətən, eyləməm sənə vətən. Dükkürü göllərim var, yamyasın çöllərim var. Dağlarım baş başadır, çöllərim savaşadır. Dərələrim dərədir, bayraqlarım sərindir. Güzel kucağın, doğru odun ocağın. Dertin güllesine kurban gidecek. Kızın sabahı düşüşecek. Bakıram görme. Kim çekecek? Bayrağı. Bayrağı? Aykanlarıyla, ıskanlarıyla vatan toplarını çekecekler. Xeyme kurdum, dumanlı dağların başında durdum. Umadan özüme bir xeyme kurdum. Keşti hayalımdan öz gözel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keşti hayalımdan öz gözel yurdum. Dumanlar başında dastana döndü, dastana döndü. Eyle bülbüle sana yakşıdır. İnsan çılale zan vatan yakşıdır. Şair sulma vatan neden yakşıdır. Adı gecekünün dastana döndü, dastana döndü. Şair sorma neden beden yakşıdır. Ardı gecek ölüm dastana döndü, dastana döndü. Müzik
Qarabağ yurdunun köksündə durdun, düşməni əzirdi, müzəffər oldun. Qarabağ yurdunun köksündə durdun, düşməni əzirdi, müzəffər oldun. Namət gülləsinə qəfil vuruldun, vətənin uğrunda sən şəhid oldun, sən şəhid oldun. Namət gülləsinə qəfil vuruldun, vətənin uğrunda sən şəhid oldun, sən şəhid oldun. Vahidin şəhrinə oxudun, zəfərdən hünərdən çələng toxudun. Xudayar qardaşım qəhrəman oldun, nəğməndə adın və dastana döndün, dastana döndün. Xudayar qardaşım qəhrəman oldun, nəğməndə adın və dastana döndün, dastana döndün. Çayı sorma vətən, nə də yaxşıdır. Abəcəncə kimi dastana döndü, dastana döndü. Çayı sorma nədə, vətən yaxşıdır. Abəcəncə kimi dastana döndü, dastana döndü. Nəğməndə adında dastana döndü, dastana döndü.